Amazon. Həmən ey. Sənə icra lazımdır. İçəridə. Bax, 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 gəl içəri. Bir də, ay da çıxartma, bir də də burda bura gəl. Bu şəkillər o şeyə götürdü. Nə üçün? O mənim atam da, o da mənim. Doğrudan. O, öz elçini, o el burdadır. O, mənə doğlanmasın. Yox. Şey də, sənə icra lazımdır. Hansı otaqdır? Yox, o burdadır. O çınaflı qarətindəki şeydir. Hə, evə girdib gördüm yox. Çınaflı qarətindəsi. Həmə ne? Həmə ne? Həyət bak, burada olur. 1984-cü il. Sən 4-cü il? Avqustda. Avqustda başladılar çəkməyə. Avqustda. Amma mənə necə maraqlı idi bu il. Adamlar qəribə gəlirdi, həqiqətən. Amma qaldı ki, indi ATV-nin işçisi gəlsin, ona deyəcəm, bir dəfə də gəlmiş, mən qoladım bak. Aha. Qoladım, hə, özə hesablaşırdım, gələn-gələ, çəkir-çəkir. Dedim, hə, müzey kimi sağ ol, saxlanmış orda. Dedim, müzey kimi saxlanmış, sənə verin, qarabı, sənə verin, qoladım. Ne olur, mədəniyyət qoldunu ya, o ayrıqı, mən demirəm, mən milyon ayrıqı gəlsinlər ki. 3000-5000 ayrıqı, şunlu bir restoran çevirin, bir dənə klasika sənəyəcə o çəkim. Gələn gələn deyir ki, bir şeydir. Əzər bəxş saxlamışsa muzey kimi. Muzey kimi saxlamaqsa bələş, demə belədir, bu haqqın şey lazımdır. Düzdür, buranı restorasiya eləmək lazımdır. Baxın. Tarix deyir, bunu. Tarixini çap verir. Valla, dədəm bana vurur bizdən bu. Tocam ama. Onda o aşağıdakı ev yox idi, hə o vaxtı. Sonradan. Bizim Şəkidən dəyərli aktyorlarımız, xoş gəlmisiniz, xoş gəlmisiniz.